Bayramınız mübarək olsun. Çox sağ olun sizlə Bahəm. Mən Xoş gəlmisiniz. çox sağ olun. Mən çox fəxr edirəm ki, sən bizim şəhidimizin yadigarlarına belə ürəklə yanaşırsan. Borcumdur. O mənim həm analıq borcumdur, həm də şəhidə olan borcumdur. Çox sağ ol. Bax, mən o kəlməni gözləyirdim ki, hər bir ana, şəhid anası belə, şəhid qarşısında özünün borcu var. Baxmayaraq ki, o şəhidin anasıdır. Yox, amma o şəhidə olan borcunu deməlidir. Bizim hər birimizin şəhidlərə borcumuz var. Allah səni var eləsin. Çox sağ olun sizlə. Heç vaxtı səni heç kəsə möhtac eləməsin. Canını sağ eləsin. Bu evlatları boyut başa çatdıra biləsən. Allah kölgəni bu balaların üstünü kəsməsin. Allah razı olsun. Allah bunları boya başa çatdırsın. Ataların adını daşısın. Adına layık evlatlar olsun. Bizi yaradan Allah onların səslərin ali məktəblərdən getsin. Vətənə, devlətə layık bir balalar olsun. Mən onu arzu edirəm. Allah arzunuzu həyata keçirsin. Allah sizlərə can sağlığı, səbir versin. Siz də xoş Daha da gəlmisiniz. bayramınızı təbrik edirik. Çox sağ olun. Mən də Allah sizin can sağlığı versə bir də sizə üstün göstərmez. amin cümləmizə. Allah mən də sizin qarşıdan gələn Ramazan bayramınızı, bayramınızı səmimiyyətlə təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı arzu edirəm. Bol ruzili həyat arzu edirəm. Bir də Allahdan arzum odur ki, nəinki bizlərə heç bir ölkəmizin heç bir vətəndaşına pis gün göstərməsin. Bizlər gördük, başqaları görməsin. Allah bir də sizlərə də bundan da sonra da dərd qəm göstərməsin. Allah səbrinizi versin. Xoş gəlmisiniz siz də. Buyurun. Mən də çox qürurlandım ki, bir gün həqiqətən çox kövrək bir anımdır. Çox qürurlandım, çox fərəhləndim ki, sizlər bizi bugünkü gündə yad eləyib gəlmisiniz. Təşəkkür edirəm. Buyurun. Borcumuzdur. Bura bizim şəhidimizin evlatları yaşayan bir evdir. Bura bizim də evimiz sayılır. Əlbəttə ki, Amma yəni hər kəsə açıqdır qapımız, Amma- evimiz, ürəyimiz. çox sağ olun. Amma bayram olduğu üçün bizim başqa döyəcək qapılarımız da var, tədbirlərimiz var. İnşallah gələrik. İstirahət vaxtında də çayımızı içəyin. İstirahət- Hazırdır. vaxt yoxdur. Tədbirə gedirəm. İnşallah nə vaxt gəlsəniz, Mən belə gəlin heç zəh vurmadan gəlin açın girin içəri. Bir vaxtı İnşallah. gələrik. İnşallah. İnşallah. Çayın içəri həm də bir lazım olan söhbətlərimiz var. Onlar İnşallah yaxın zamanlarda biz sizə qonaq gələcəyik. Yenə təkrar gələcəyik. Az da olsa hədiyyəmizi qəbul eləyin. Yox, Mənim üçün şirinlikdir. dost deyir məni alsın, o mənim üçün böyük. Şirinlikdir, şirinlikdir, şirinlikdir. Allah səni var elə eləsin. mənim üçün böyük. Yaxın durun, bir gəlin bura bir hədiyyədir. şəkil çəkdirəyin.